Salam, hər vaxtınız xeyir olsun, dəyərli televiziya izləyiciləri. İndiki zaman proqramı mən İnqilab Şirinbəylinin təqdimatında efirdədir. Həmişə olduğu kimi biz yenə də cəmiyyəti maraqlandıran vətəndaşları düşündürən bir sıra yeni mövzuların təqdimatı ilə, müzakirəsi ilə yenidən proqramımıza başlayırıq və yeni mövzundan proqramımızda mütəmadi olaraq cəmiyyətimizi maraqlandıran və vətəndaşların maraq dairəsində olan və onların problemlərini və ümumiyyətlə cəmiyyətin problemlərini özündə əks etdirən bir sıra vacib məsələləri müzakirə edəcəyik. Bugünkü mövzumuzda bugün həm Azərbaycan ictimai həyatı üçün, o cümlədən xüsusilə vətəndaş cəmiyyəti üçün vacib olan bir mövzudur. Konkret olaraq qeyd edeyim ki, bizim bugün müzakirə edəcəyimiz mövzu Azərbaycanda vətəndaş cəmiyyətinin mövcud durumu ilə bağlı olacaq və bu baxımdan biz bugünkü müzakirələrdə iştirak etmək üçün studiyamıza ölkənin tanınmış insanlarından olan iqtisadi sahədə və ya qeyri-hökumət təşkilatları sahəsində çalışan ekspertlər dəvət etmişik və mən istəyərdim vaxt itirmədən həmin şəxsləri sizlərə təqdim edim. Azər Mehdiyev, İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin sədri. Fərman Nəbi, Mingəçevir Valideynlər Asosiasiyasının prezidenti. Qubat İbadoğlu, İctimai Təşəbbüslərə Yardım Mərkəzinin sədri. Qalib Abbaszadə, Milli Büdcə Qrupunun koordinatoru. Sizin hər birinizə salamlayıram, xoş gəlmişsiniz və mən ümid edirəm ki, biz irəliyən dəqiqələrdə mövzu ətrafında çox vacib və önəmli məsələləri müzakirəsini davam etdirəcəyik və istəyərdim ilk sualı Qubat müəllim sizə ünvanlayım. Bugün Azərbaycanda vətəndaş cəmiyyətinin mövcud durumunu necə qiymətləndirərdiniz? Əvvəla qeyd eləmək istəyirəm ki, biz bir qrup Azərbaycanın vətəndaş cəmiyyətinin fəalları və liderləri ölkəmizdə vətəndaş cəmiyyətinin potensialından, resurslarından daha yaxşı istifadə etmək məqsədi ilə bir proqram başladıq və bu proqram çərçivəsində əsas məqsədimiz ondan ibarət idi ki, Azərbaycanda dövlət və vətəndaş cəmiyyətinin vəhdətində biz bu prosesləri diqqətdə saxlayaq və eyni zamanda Azərbaycanda vətəndaş cəmiyyətinin narahat eləyən bir sıra məqamlar var ki, o istiqamətdə də öz təkliflərimizi və tövsiyələrimizi hazırlayıb əlaqədar dövlət orqanlarına təqdim edək. Və təbii ki, ölkədə bu istiqamətdə müəyyən çətinliklər var və biz vətəndaş cəmiyyətinin potensialının daha güclü olmasını və onun deyək ki, resurslarının daha geniş olmasını əsas götürərək çalışırıq ki, bu problemlərin həlli məqsədi ilə həm ictimaiyyət ilə, həm də ki, müvafiq dövlət orqanları ilə müzakirələr aparaq. Bu məqsəd ilə biz Azərbaycanda vətəndaş cəmiyyətində dəyişiklər üçün adlı bir milli gündəlik hazırladıq və milli gündəlik 17 may 2012-ci il tarixdə Bakıda geniş bir toplantıda təqdim olundu. Həmin toplantıda Azərbaycan vətəndaş cəmiyyətinin təxminən 100-dən çox nümayəndəsi iştirak edirdi. Sonra isə biz müzakirələrin nəticəsində daha təkmilləşdirilmiş vətəndaş cəmiyyətinin dəyişikləri üçün milli gündəliyin regionlarda müzakirəsinə başladıq və bu məqsədlə həm Şəkidə, həm də Gəncədə yerli qeyri-hökumət təşkilatları nümayəndələri ilə demək müzakirələr təşkil olundu və milli gündəliyin daha təkmil variantına gətirilməsi üçün həm də regiondakı QT liderlərinin biz təkliflərini, tövsiyələrini yığdıq və bu gün də bu proses davam edir. Azərbaycanda vətəndaş cəmiyyətinin müasir durumundan danışarkən bizi narahat edən əsas deməli 5 məsələ var ki, bu gün də biz onu demək olar ki, milli gündəliyin əsas istiqamətlərinə çevirmişik. Bunlardan birinci qeydiyyat məsələsidir. Biz ümumiyyətlə ictimai təşəbbüslərin dövlət tərəfindən qeydiyə alınması və bununla bağlı prosedurların sadələşdirilməsini təklif edirik və hesab edirik ki, proses həm də mərkəzsizləşdirilməlidir. Xüsusilə regionlarda bu təşəbbüslə çıxış edən təşkilatlar mərkəzə gəlib onun qeydiyyatı ilə məşğul olmalı deyirlər. Bunun üçün həm də regionlarda belə bir şərait yaradılmalıdır. Və bu yalnız qeyri-hökumət təşkilatlarının qeydiyyatına biz bunu şamil eləmirik və hesab edirik ki, həm qrantların qeydiyyatında, həm də ki, xarici qeyri-hökumət təşkilatların, fondların qeydiyyatında həqiqətən də biz təkmilləşdirmək istiqamətində müəyyən dəyişikliklər eləyə bilərik. Məsələ bundan ibarətdir ki, rəsmi statistik məlumatlara görə Azərbaycanda 1000 nəfərə cəmisi 3 qeyri-hökumət təşkilatı düşür. Və əgər biz bu göstəricini region ölkələrlə müqayisə eləsək, məlum olacaq ki, Gürcüstanda məlum göstərici 22, Ermənistanda 13, Ukraynada 12-dir. Mərkəzi və Şərqi Avropa ölkələrində isə hər 1000 nəfərə düşən qeyri-hökumət təşkilatlarının sayı isə 55-70 arasında dəyişir. Məsələn, deyək ki, 67 Slovakiyadadır, 61 Macaristandadır. Bu baxımdan təbii ki, biz hesab edirik ki, Azərbaycanda da bu potensialdan düzgün istifadə olunsa, biz qeydiyyatdan keçmiş qeyri-hökumət təşkilatlarının sayını artıra bilərik.
İkinci narahat edici məqam ondan ibarətdir ki, rəsmi statistik məlumatlar göstərir ki, ötən il cəmisi 293 qeyri-hökumət təşkilatı öz grant müqavilələrini Ədliyyə Nazirliyindən qeydiyyatdan keçiribdir. 13 qeyri-hökumət təşkilatına orada bununla bağlı müəyyən xəbərdarlıq olubdur. Yəni bütövlükdə götürəndə belə anlamına gəlmək olar ki, ölkədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatların sayı təxminən 304 arasındadır və təbii ki bu da bizi narahat edən əsas məqamlardan biridir. Və biz eyni zamanda qeyri-hökumət təşkilatların maliyyə mənbələrinin şaxələnməsi, daha da genişlənməsi istiqamətində təşəbbüslər göstərmişik. Hesablamalar göstərir ki, ötən il Azərbaycanda Ədliyyə Nazirliyində qrantları qeydiyyatdan keçən qeyri-hökumət təşkilatlarının illik dövriyyəsi 32 milyon manat olubdur və bu vəsaiti biz qeydiyyatdan keçmiş 2750 qeyri-hökumət təşkilatı arasında bərabər bölsək, təxminən bir qeyri-hökumət təşkilatının orta illik dövriyyəsi 11600-dür. Və təbii ki, bu o qədər də böyük bir məbləğ deyil digər ölkələrlə müqayisədə. O baxımdan maliyyələşmə məsələsi də bizim diqqətimizdədir və biz hesab edirik ki, qeyri-hökumət təşkilatları yalnız dövlətdən və yaxud da beynəlxalq təşkilatlardan asılı vəziyyətdə fəaliyyət göstərməli deyil, onun həm də iqtisadi fəaliyyət imkanları genişlənməlidir və bunun üçün də vergi və digər belə deyək ki, ödənişlər istiqamətində də müəyyən dəyişikliklərə ehtiyac var. Qeyri-hökumət təşkilatları bilirsiniz ki, qərarların qəbulunda iştirak edən əsas sinüslərdən biri sayılır dünya təcrübəsində. O baxımdan Azərbaycanda da qərarların qəbulunda ictimai iştirakın artırılması istiqamətində də qeyri-hökumət təşkilatlarının təşəbbüslərinin genişləndirilməsinə biz çalışırıq və nəhayət sonuncu bizim deməli əsas diqqət yetirdiyimiz məqam həm milli donorların, həm də qeyri-hökumət təşkilatlarının özünün şəffaflığı məsələsidir, hesabatlığı məsələsidir və bu baxımdan biz hesab edirik ki, biz də Azərbaycanda dövlətin bir atributu olaraq, dövlətin bir institutu olaraq şəffaflığın artırılması istiqamətinə töhfə verməliyik. Təşəkkür edirəm. Qubat müəllim qeydiyyat məsələsindən danışdı. Fərman müəllim, və nəzərə alsaq ki, bu günləri həqiqətən də qeyri-hökumət təşkilatlarının belə deyək, o inkişafını əngəlləyən və bu sahədə daha sürətli inkişaf eləmək üçün qarşısını alan amillərdən biridir bu qeydiyyat məsələsində. Bax, siz bölgədə çalışan qeyri-hökumət təşkilatının rəhbəri kimi bu sahədəki vəziyyəti necə dəyərləndirirsiniz, necə qiymətləndirirsiniz və sizcə bu problemlərin kökündə dayanan faktor nədir? Təbii, Azərbaycan qeydiyyatlarının qeydiyyatında kifayət qədər problemlər var. Əslində, bu süni problemdir. Mən hesab edirəm ki, bugün vətəndaş deyək ki, pasport masasına yaxınlaşıb sənədləri təqdim etməklə şəxsiyyət vəsiqəsini ala bilirsə, yəni qeydiyyatı orada diləmək olar. Yəni, daxil işlər orqanlarının yerli idarələri var. Çox rahatlıqla vətəndaş sənədi verir. Yəni, əgər vətəndaşın yaxud da doğumu ilə, ölümü ilə bağlı sənədi Ədliyyə Nazirliyinin o yerli qurumları çox asanlıqla verə bilirsə, əslində bu çox vacib sənədlərdir. Adi bir QHT-nin yaranması ilə bağlı Ədliyyə Nazirliyinə deyək ki, Mingəçevirdən Bakıya bir 300 km məsafədən qət etməyə ehtiyac varmı? Məsələn, uzağa getməyək, ən azından qonşu ölkələrin təcrübəsini götürür. Məsələn, Gürcistanda qeyri-hökumət təşkilatlarının qeydiyyatı, məsələn, məhkəmələr həyata keçirir və çox asanlıqla, yəni vətəndaş öz evində, öz yəni şəhərində bunu həll eləyə bilir. Amma mən kifayət qədər Mingəçevirdə təşkilatlar tanıyıram ki, yəni şəhərdən, deyək ki, rayondan Bakıya getmək zorunda qalıqlar dəfələrlə və axırda beziblər. Yəni, hər dəfə bir maddəyən deyiblər ki, bunu dəyiş, bunu dəyiş vətəndaş. Yəni, bu səbrin də kasası var. Bu mənada mən hesab edəm ki, qeyri-hökumət təşkilatlarının qeydiyyatı həddən artıq sadələşdirilməlidir. Məsələn, bir faktor deyim ki, bugün qeyri-hökumət, bayaq da məndən əvvəlki ekspertə bir xüsusi vurğuladı ki, qeyri-hökumət təşkilatlarının əslində dövriyyəsi o qədər də böyük deyil. Amma müqayisə edin ki, digər təşkilatlar, məsələn, biz götürək komersiya təşkilatlarını, onlar kifayət qədər onların dövriyyəsində xüsusən də büdcədən vəsaitlə milyonlarla pul dövriyyə eləyir. Nə baş verir? Komersiya qurumlarının qeydiyyatı çox sayılıdır. Onlar ərazi vergilər idarəsinə müraciət eləyirlər. 3 gün ərzində təşkilatı qeydiyyata ala bilirlər. Halbuki daha çox dövlət büdcəsinin talanması o təşkilatlarda olur. Tenderlər, qeyri-şəffaf tenderlər keçirir. Yəni, mən bizi başa düşə bilmirəm ki, böyük pulların xərcləndiyi yerdə niyə qeydiyyat sadələşdirilir? Amma qeyri-hökumət təşkilatları, hansı ki, burada yüzü vəsaitdən söhbət gedir. Burada çox ciddi nəzarət var. Çox ciddi, hətta qeyri-hökumət təşkilatlarının, hələ indi biz deyəcək ki, maliyyə hesabatları var, qrantlarının qeydiyyatı var. Yəni, əslində, bunlar süni əngəllərdir və heç və Azərbaycana başuzalığı gətirmir. Mən hesab edirəm ki, yəqin ki, hökumət
bu yaxud parlament bu istiqamətdə müəyyən addımlar atmalıdır. Yəni vətəndaşlara seçim imkanı verilməlidir ki, əgər mən 5 nəfər ailəm, 5 nəfər qonşu yığılıb bir QHT düzəldə bilirəmsə, bu düzəldim. Bu nə edəcək? Dövlətin yükü azalacaq. Hökumətin deyək ki, hansısa bu kifayət qədər problemlər var. Bunların yükünü bu QHT çəkəcək. Yəni bu mənada təbii ki, vətəndaşlar əziyyət çəkirlər. Çox sağ olun. Azər müəllim, istəyərdim siz də qeydiyyat məsələsi ilə bağlı fikirlərinizi səsləndirəsiniz, daha sonra digər məsələlər ətrafında müzakirə aparaq. Bax, necə düşünürsünüz? Niyə bugün Azərbaycanın qanunverici orqanı bax bu sahədəki bu problemlərin aradan qaldırılması istiqamətində addım atmır? Mən bildiyim qədər vaxtilə Qubat müəllim tərəfindən bu QHT-lərin qeydiyyat məsələsi ilə bağlı xüsusi bir belə deyək də layihə də təqdim olunub və vətəndaş cəmiyyətində çalışan təşkilatlar bununla bağlı müraciətlər edir. Bax bu problemin həllini tapmaması sizcə nə ilə bağlıdır? Aslında hesab eləmirəm ki, bu haradasa bu və ya müxtəlif səviyyəli məmurların yaratdığı bir problemdir, qeydiyyat məsələsi. Bu, hər şeydən əvvəl hökumətin özünün vətəndaş cəmiyyətinə baxışı ilə bağlı bir problem olub. Yəni, burada ortada sual meydana çıxır ki, axı, vətəndaş cəmiyyəti nədir və nə üçün bunun qeydiyyatına, bunun fəaliyyətinə bir problem yaradılmalıdır. Aslında vətəndaş cəmiyyəti əhali ilə hökumət arasında bir körpü rolunu oynayır. Burada əhalinin müxtəlif problemlərinin, mövcud problemlərin hökumətə çatdırılması və hökumətin fəaliyyətində olan problemlərin ortaya çıxarılaraq hökumətin özünün fəaliyyətinin yaxşılaşdırılmasını təmin etmək üçün onun belə deyək ki, ona təkliflər, tövsiyələr verməkdir. Sırf qeyri-siyasi fəaliyyətlə məşğul. Elə çox önəmli olan məsələ də ondan ibarət. Həqiqətən də vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatları siyasi fəaliyyətlə məşğul deyil. Bunlar hökumətin müxalifəti deyil. Bunlar həqiqətən də cəmiyyətdə mövcud problemlərin hökumətə çatdırılmasında, əhalinin müxtəlif xarakterli problemlərinin izah edilməsində, maarifləndirilməsində və bütövlükdə cəmiyyətin inkişafına yardım göstərən bir qurumdur. Elə bu iyun ayının əvvəllərində Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin müdiri Əli Həsənovun qeyri-hökumət təşkilatlarının görüşü oldu və həmin görüşdə sizin bayaqlar verdiyiniz sualla bağlı qəribə bir açıqlama oldu. Prezident Administrasiyasının şöbə müdiri etiraf elədi ki, hökumətin özünün qeyri-hökumət təşkilatlarına əvvəldən münasibəti fərqli olub. Onlar sanki bu qurumları müxalif bir qurum kimi qəbul edib və müxalif bir qurum kimi qəbul etdiyinə görə də bu qeyri-hökumət təşkilatlarının fəaliyyətində problemlərin yaradılmasında meyilli olub. Sonradan özü etiraf edir ki, zaman keçdikcə biz görürük ki, qeyri-hökumət təşkilatları əslində qalsa hökumətə müxalif deyil. Qeyri-hökumət təşkilatları tamamilə fərqli mövqedədir. Bunlar cəmiyyətdə həm mövcud problemlərin daha tez həllinə, əhalinin hökumət qurumlarına çatdıra bilmədikləri fikirləri, dərdlərini ümumiləşdirərək hökumətə çatdırılmasında mühüm rol oynayan qurumlardır. İkinci də qeyri-hökumət təşkilatları vətəndaş cəmiyyəti mənafi qrupları olaraq ortaya çıxır. Yəni, müxtəlif təbəqələrin problemlərini araşdıran, onları ortaya qoyan, onların həlli yollarını göstərən və faktiki olaraq əslində həm hökumətə ictimai nəzarət edən hökumət qurumlarının, həm də hökumətə yardım göstərən, ona əməkdaşlıq edən bir qurumdur. Və ona görə də orada da bəyan edildi ki, bu münasibət dəyişiləcək, tədricən qeydiyyat məsələləri və digər problemlərin həllində müəyyən yardımlar həyata keçirəcək. Bu, özü də o cümlədən bu qanunvericilik çərçivəsini göstərəcək. Lakin burada bir neçə problem yalnız qeydiyyatla bağlı deyil, eyni zamanda qeydiyyatla bağlı başqa bir problem də ortaya çıxır. Yəni, vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatları qeydiyyatdan keçərkən bir problem yaradılır. Lakin qeyri-hökumət təşkilatlarının qeydiyyatla bağlı başqa bir problemi də müxtəlif vətəndaş cəmiyyəti qurumlarının hamısının ictimai birlik olaraq qeydiyyat alınması. Vətəndaş cəmiyyəti qurumları yalnız ictimai birliklər formasında deyil. Burada fondlar da var, yəni. Burada ekspert birləşmələri var, burada düşüncə mərkəzləri var, think tank deyilər xaricdə. Burada hansısa tədqiqat qrupları var. Yəni bunların hamısının mütləq şəkildə ictimai birlik formasında qeydiyyata alınması özünə əlavə problemlər yaradır. Çünki ictimai birlik, bilirik, üzvlüyə əsaslanır. Orada daha çox üzvlərin cəlb olunmasına hesablanır. Ancaq vətəndaş cəmiyyətində elə qurumlar yarana bilər ki, o sırf bir neçə ekspertin birləşməsi və ayrı-ayrı qrupların problemlərinin analizi ilə məşğul ola bilər. Yəni bu baxımdan qeydiyyatın sadələşdirilməsi ilə yanaşı vətəndaş cəmiyyəti qurumlarının xarakterində fərqləndirilməsinə ehtiyac var. Və eyni zamanda qeydiyyatdan sonra təbii ki, institusional problemlər yalnız qeydiyyatla başa çatmır. Vətəndaş cəmiyyətinin qeydiyyatı çox ciddi problem olaraq qalır. O yüzden burada sadə bir prinsip var. Ayrı-ayrı insanlar təşəbbüs yaradaraq bu və digər problemin həlli istiqamətində bir qurum yaratmaq istəyirlərsə, buna niyə mane olmalı? Qoy yaratsınlar. Ondan sonra onların necə fəaliyyət göstərməsi təbii ki, onların bacarıqlarından asılıdır. Ölkədə qanunlar var. Həmin qanunlara riayət etmə məsələsində nəzarət var.
Ülkede mahkeme organları var. Eğer hakikaten de hansısa kurumlar, vatandaş cemiyeti kurumları öz faaliyet sayısını aşırsa, öz nizamnamesinin hedeflerini pozursa, ülke kanunvericiliğini pozursa, onun bağlanmasını təşkil etmek mümkündür. Neye görese biz evvelden teşebbüsü boğuruq ve bu da tabii ki cemiyetin inkişafdan saxlayan bir elemente çevrilir. Hem hükümet kurumlarının adı mənfi alınırken hansısa kurumların faaliyetine mani olur. Bəzən elə kurumlar var ki, onun qeydiyyat həddindən artıq o səs-küy yaradır. Halbuki o kurumlar qeydiyyatdan keçərsə, bəlkə də onun belə deyək cəmiyyətə həqiqətən çox böyük mənada faydası deyə bilər. Yəni bu baxımdan mənə elə gəlir ki, hökumətin qeyri-hökumət təşkilatlarına bir əməkdaşlığı istiqamətində addım atmasına vacibdir. Çox sağ olun, təşəkkür edirəm və həqiqətən də biz ümid edək ki, çox qısa zamanda Azərbaycanda qeyri-hökumət təşkilatlarının ümumiyyətlə qeydiyyata alınması və onların fəaliyyət prinsiplərinin müəyyənləşməsi üçün müəyyən mənada qarşıda duran bu süni əngəllər aradan qaldırılacaq. Sizin növbəti sualı Qalib mənim sizə ünvanlayayım. Məlum olduğu kimi bugün Azərbaycanda Qubat mənim də qeyd elədi ki, 2000-dən artıq qeyri-hökumət təşkilatı qeydiyyatdan keçib, ancaq bu heç də bütün qeyri-hökumət təşkilatlarının effektiv və aktiv fəaliyyətini özündə əks etdirmir və bu məsələdə mütləq dərəcədə şəffaflıq, o cümlədən donorların şəffaflığı və qeyri-hökumət təşkilatlarının fəaliyyətində o maliyyələrin şəffaflıq məsələsi gündəmə gəlir. Mən istəyirdim siz bu barədə danışasınız. Çox təşəkkür edirəm. Təbii ki, qeyri-hökumət təşkilatları şəffaflıq sahəsində çalışan qurumlar ya da ki, qüvvədirsə, onlar birinci növbədə özləri də bir nümunə olmalıdır bu şəffaflığın təmin olunmasında. Və mən düşünürəm ki, o öz fəaliyyətində onlar həm hətta birinci deməli addımlarından qurulmasından deməli işçilərə təmin olunmasından və maliyyə dəstəkləri əldə olunmasından artıq o səviyyədə o birinci səviyyə addımlarından bütün sənədləri, bütün fəaliyyət haqqında məlumatı ictimaiyyətə rahatlıqla, asanlıqla çatdırılmalıdır. Çatdırmalıdırlar ki, ictimaiyyət ümumiyyətlə istədiyi halda hər bir qeyri-hökumət təşkilatının fəaliyyəti haqqında məlumatı əldə edə bilsin. Orada deməli xüsusi olaraq deməli donorların qeyri-hökumət təşkilatlarının fəaliyyət haqqında məsələsinə toxunmaq istəyərdim. Orada müsabiqə prosesində bildiyiniz kimi bu məsələlər həyata keçirilir və bu müsabiqənin hansı qərarlar və hansı təşkilatı bu seçim mərhələsində hansı təşkilata üstünlük vermək səbəblərini həm donor təşkilat tərəfindən, həm də ki o vəsaitlər əldə olunan təşkilat tərəfindən bu bütün meyarlar, bütün məsələlər çox aydın şəkildə açıqlanmalıdır. Və ümumiyyətlə bu mənə elə gəlir ki bir məsələni də ortaya getirir. Çox saylı qeyri-hökumət təşkilatların müəyyən bir maraq konfliktləri də yaranır, müəyyən bir sahələrdə uyğun ya da ki eyni sahədə çalışan qeyri-hökumət təşkilatların maraq konfliktləri yaranır. O baxımdan onların həlli yolları, etik normaların qəbul olunması, hansısa bir çətin vəziyyətdən çıxış deməli qərarlar, çıxış yollarının tapılması onlar hal-hazırda həm peşəkarlığın səviyyəsini artırır. Mən elə gəlir ki, onların işlənilməsi həm ümumiyyətlə təkcə qeyri-hökumət təşkilatların maraqlarını yox, bütün ictimaiyyətin, cəmiyyətin maraqlarına qulluq edə bilər. Çox sağ olun. Qubat müəllim, bugün qeyri-hökumət təşkilatlarının belə deyək fəaliyyətini, yəni bizim ölkəmizdə olan qeyri-hökumət təşkilatlarının fəaliyyəti ilə beynəlxalq səviyyədə olan, yəni beynəlxalq praktikada olan qeydlərin fəaliyyətini biz müqayisə edəndə həqiqətən arada çox kəskin bir fərqin olduğu ortaya çıxır. O baxımdan ki, bugün əsas etibarilə qeyri-hökumət təşkilatlarının fəaliyyət istiqamətlərindən biri ictimai vəkilliyin və lobbiçiliyin həyata keçirilməsi və təbii ki, Azər müəllimin vurğuladığı kimi cəmiyyətin inkişafına təkan vermək və daha çox bu proseslərin tənzimlənməsinə xidmət eləməkdir. Bu baxımdan bugün qeyri-hökumət təşkilatlarının fəaliyyət sahəsi haqqında nə deyərdiniz? Bax, bu fəaliyyət sahələri necə tənzimlənir bu baxımdan? Əsasən, mən deyim ki, qeyri-hökumət təşkilatları demək olar ki, maarifləndirmə sahəsində fəaliyyət göstərirlər. Bu, Ədliyyə Nazirliyinin ötən ilki deməli, verdiyi məlumatlar əsasında bu qənaətə gəlmək mümkündür və təxminən demək olar ki, 11% qeyri-hökumət təşkilatları uşaq və gəncliyin problemləri ilə məşğuldur. Ümumiyyətlə, belə götürəndə ötən il ayrılmış qrant vəsaitlərinin təxminən 4%-i də qeyri-hökumət təşkilatlarının özlərinin institusional inkişafına yönəldilmişdir. Yəni, burada sosial, iqtisadi, ekoloji məsələlər və digər istiqamətlərdə qeyri-hökumət təşkilatlarının fəaliyyəti ilə biz rastlaşırıq.
Mesela bundan ibarətdir ki, qeyri-hökumət təşkilatlarının fəaliyyət potensialı daha genişdir. Yəni bugün qeyri-hökumət təşkilatlarının onlar edə biləcəyinin demək olar ki, heç onda birini eləyə bilmirlər. Bunun çox müxtəlif səbəbləri var. Bir səbəb ondan ibarətdir ki, ölkədəki mövcud qanunvericilik, xüsusilə də dövlət sifarişlərində, dövlət proqramlarında qeyri-hökumət təşkilatlarının iştirak imkanlarını məhdudlaşdırır. Məsələn, sosial sifarişlər haqqında, sosial xidmətlər haqqında qanun layihəsi indi müzakirədədir və mən hesab edirəm ki, bu qanun icrası prosesində qeyri-hökumət təşkilatlarının əhəmiyyətli töhfələri ola bilər. Məsələ bundan ibarətdir ki, qeyri-hökumət təşkilatları dövlət orqanlarına müqayisədə eyni işi daha ucuz və daha keyfiyyətli, daha tez görmək qabiliyyətlərinə malikdirlər. Nəyə görə? Əvvəla dövlət təşkilatları bunu özü görsə də belə onlardakı işləyənlərin əmək haqqları, qeyri-hökumət təşkilatlarından çalışanların əmək haqqlarından yüksəkdir. Kommersiya təşkilatları o işi görmək üçün daha yüksək əmək haqqı və daha yüksək belə deyək ki, xərcləmələrə gedir. Amma qeyri-hökumət təşkilatları ucuz belə deyək ki, aşağı əmək haqqı ilə və deyərdim ki, daha keyfiyyətli iş görmək və eyni zamanda həmin işin nəticələrini ictimailəşdirmək üçün geniş resurslara malikdir. O baxımdan ilk növbədə qeyri-hökumət təşkilatlarının ictimai faydalı istiqamətlərdə sifarişlər verilməsi və onun icrasına cəlb olunması, dövlət proqramlarında iştirakı, dövlət proqramlarının monitorinqinə cəlb olunması çox vacib məsələlərdən biridir. O ki, qaldı vəkillik və lobbiçilik fəaliyyətinə, təbii ki, Azərbaycanın öz daxilində də qeyri-hökumət təşkilatlarının həm dövlət siyasətinin icrası ilə bağlı, həm bizim vətəndaşlarımızın sosial rifahının yaxşılaşdırılması, onların maraqlarının, mənafələrinin müdafiəsi istiqamətində ictimaiyyətlə işləmək və müəyyən vəkillik işləri görmək imkanları var. Və bəzi məsələlər də var ki, onu beynəlxalq səviyyədə də qeyri-hökumət təşkilatları tərəfindən həyata keçirilməsi bizim ümumi dövlət maraqlarımıza, milli strateji maraqlarımıza daha çox cavab verir. Çünki biz bilirsiniz ki, Ermənistanla konflikt vəziyyətindəyik və bu baxımdan müxtəlif regional tədbirlərdə Azərbaycan hökuməti, Ermənistan tərəfinin nümayəndələri, Ermənistanın qeyri-hökumət təşkilatları, Azərbaycanın təmsilçiləri, onlar eyni platformada müzakirələr cəlb olunurlar və orada beynəlxalq tədbirlərdə Azərbaycan hökumətinin deyə bilməyəcəyi, Azərbaycan hökumətinin deməyi vacib hesab elədiyi bir sıra məsələlər var ki, o qeyri-hökumət təşkilatları tərəfindən təqdim olanda beynəlxalq səviyyədə daha inandırıcı qəbul olunur. Çünki beynəlxalq səviyyədə qeyri-hökumət təşkilatları tərəfsiz, qərəzsiz, mövqesiz, yəni bir belə deyək ki, özünün müstəqil mövqeyi olmaqla qəbul olunan institutlardır. O baxımdan hesab edirəm ki, həqiqətən də qeyri-hökumət təşkilatlarının həm ictimai faydalı işlərin görülməsində, həm də demək vəkillik, lobbiçilik fəaliyyətinin ölkə daxilində, ölkədən kənarda aparılmasında xeyli böyük töhfələr ola bilər ki və bundan ilk növbədə bəhrələnən də Azərbaycan vətəndaşları və Azərbaycan dövləti ola bilər. Amma bugün qeyri-hökumət təşkilatlarının biz xeyli müddətdir ki, bu qeyri-hökumət təşkilatlarının fəaliyyətini izləyirik. Həqiqətən də onların işlək qeyri-hökumət təşkilatlarının sayının az olması narahatçılıq doğurur və bu bir sıra deməli hesab edirəm ki, problemlərlə əlaqədardır. Əvvəla qeyri-hökumət təşkilatlarının xüsusilə də regionlarda fəaliyyəti zəifdir. Regionlarda yəni biz mərkəzi qeyri-hökumət təşkilatlarının təmsilçiləri olaraq tədbirlər keçirilməsində müəyyən çətinliklərlə, müəyyən inzibati bariyerlərlə rastlaşırıq və bunun üçün əlavə prosedurlar tələb olunur. Yəni gedib maarifləndirmə işini görmək üçün, regionda vəkillik işini görmək üçün biz mütləq bunu ali dövlət orqanları ilə, yerli icra hakimiyyətləri ilə razılaşdırmalıyıq. Əks təqdirdə bu tədbirlərin baş tutmasında müəyyən çətinliklərlə üzləşirik. Digər bir tərəfdən təbii ki, mərkəzdəki qeyri-hökumət təşkilatı ilə regiondakı qeyri-hökumət təşkilatlarının imkanları, potensialı eyni deyil. Və bu baxımdan bizim üçün çox vacib istiqamətlərdən biri öz proqramlarımızı regiondakı qeyri-hökumət təşkilatları vasitəsilə həyata keçirməkdir. Və mən düşünürəm ki, bu eyni zamanda bizim proqramların həm rasionallığına da xidmət edə bilər. Amma təəssüflər olsun ki, elə regionlar var ki, ümumiyyətlə heç orada qeyri-hökumət təşkilatları yoxdur. Elə regionlar var ki, oradakı qeyri-hökumət təşkilatlarının böyük əksəriyyəti, hətta qeydiyyatdan keçən də fəaliyyətsizdir. O baxımdan birinci növbədə həm də mən regionda qeyri-hökumət təşkilatlarının fəaliyyətini, həm Azərbaycanın regional sosial-iqtisadi inkişaf proqramının icrası nöqteyi nəzərindən, həm də ki, regiondakı vətəndaşlarımızın maraq və mənafələrinin vəkilliyi nöqteyi nəzərindən çox vacib hesab edirəm. Çox sağ olun.
Azər müəllim, Qubat müəllim, bir önəmli və vacib məqama toxundu ki, bugün əslində hökumət müəyyən belə deyək, fəaliyyət sahələrində işlərinin aparılmasını qeyri-hökumət təşkilatlarına həvalə edə bilər və qeyri-hökumət təşkilatları bu sahədə daha effektiv, daha şəffaf və daha müstəqil öz fəaliyyətini qura bilər və bu sahəyə belə deyək də nəzarəti gücləndirə bilər. Siz necə düşünürsünüz? Hökumət hansı sahələrdə belə deyək, o fəaliyyətləri qeyri-hökumət təşkilatlarına yönəldə bilər? Əslində qalsa, mən bir də o fikirdə qalıram ki, qeyri-hökumət təşkilatları əgər cəmiyyətlə hökumət arasında əməkdaşlığı gücləndirən bir qurumdursa və burada çox önəmlisi də odur ki, burada hökumətin də uduşları çox böyükdür. Ona görə ki, sanki sosial etimadın formalaşmasında qeyri-hökumət təşkilatları çox mühüm rol oynayır. Siz diqqət yetirin ki, qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti, cəmiyyətin hansı sahəsində problemlər daha çoxdursa, diqqəti oraya yönəldir. Və hökumət də əgər həmin problemlərə diqqətli olarsa, narazılığın aradan qaldırılması baş verir və bu da hökumətə olan etimadı artırır. İndi hökumətlə qeyri-hökumət təşkilatlarının əməkdaşlığı hansı formalarda və xüsusilə hansı sahələrdə daha geniş ola bilər dedikdə, bu daha çox əhalinin eşidilmək hüququnun reallaşdırılması baxımından önəmlidir. Yəni bayaqlar biz dediyimiz kimi, hökumət əgər cəmiyyətdə olan real problemləri tapmaq istəyirsə, öz fəaliyyətini, sosial-iqtisadi inkişaf proqramlarını qurarkən, dövlət büdcəsinin proqnozlaşdırılmasını həyata keçirmək istəyərkən, vətəndaş cəmiyyətinin müxtəlif təbəqələri ilə görüşlər keçirməklə, əslində qalsa həmin o problemləri üzə çıxartmış olur ki, bu saat ən problemli sahələr hansılardır, hansı sahələrdə daha çox diqqətin yetirilməsinə ehtiyac var və sanki vətəndaş cəmiyyəti bir güzgü olaraq həmin problemləri əks etdirəcək və bundan da hökumət faydalanaraq təbii ki, özünün sosial-iqtisadi inkişaf konsepsiyalarının qurulmasında bundan istifadə edə bilər. Bir qədər də qabağa gedib, artıq yalnız planlaşdırma mərhələsində deyil, artıq həyata keçirilən işlərin reallaşdırılması mərhələsinə gələndə, burada çox önəmli olan birinci sahə, bəli, vətəndaş cəmiyyətinin, qeyri-hökumət təşkilatlarının məhz maarifləndirmə işinin aparılması sahəsində görə biləcəyi işdir. Bugün ölkədə müxtəlif istiqamətlərdə işlər həyata keçirilir, ölkəyə neft pulları gəlir, müxtəlif layihələr həyata keçirilir, əhalinin ünvanı sosial yardım həyata keçirilir, müxtəlif sosial xarakterli layihələr həyata keçirilir və bunların bir çoxu haqqında əslində qalsa yerlərdə əhalinin kifayət qədər məlumatı yoxdur. Bu məlumatlığı hökumət təşkilatlarının özünü təmin etməsi qeyri-mümkündür. Çünki bu əlavə ştatın artırılmasına aparır çıxarır. Bir çox hallarda hökumət qurumları, büdcə təşkilatları sərt mərkəzləşdirmə şəraitində işləyir. Onların fəaliyyətini tənzimləməsi üçün mütləq mərkəzdən razı alınmalıdır. Ancaq əgər bu maarifləndirmə işi qeyri hökumət təşkilatlarına həvalə olunarsa, bu yalnız maarifləndirmə deyil, təbii ki, burada həm də hüquqi yardım işi gedir. Məsələn, ünvanın sosial yardımın alınması üçün vətəndaş nə etməlidir? Hansı sənədlər hazırlamalıdır? Bunun üçün nə etməlidir? Pensiya almaq üçün vətəndaşlar necə müraciət etməlidir? Bütün bu sahələrdə bu cür işləri əgər vətəndaş cəmiyyətinə həvalə olunarsa, bu vətəndaşların həmin məlumatlara əl çatanlığını artırır. Daha çox insanın bu məlumatlar haqqında əldə etmək imkanı yaranır və sanki hökumətin işi xeyli dərəcədə, hökumət qurumlarının işi xeyli dərəcədə asanlaşmış olur. Və yaxud bizim ayrı-ayrı hökumət qurumları, nazirliklərin həyata keçirdiyi, belə deyək ki, elmi tədqiqat, layihə işləri var. Bu sahədə qeyri-hökumət təşkilatlarının işləməsi mümkündür. Azərbaycanın xaricdə tanınması, Azərbaycanın imicinin formalaşdırılması məsələsində qeyri-hökumət təşkilatları mühüm rol oynaya bilir. Eyni zamanda xüsusilə regional baxımından Azərbaycanda regionların sosial-iqtisadi inkişaf proqramı həyata keçirilir. Müxtəlif regionlar üçün bunların, belə deyək, müxtəlif layihələrin, tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Bax, bu proseslərdə vətəndaş cəmiyyəti institutlarının cəlb olması, vətəndaş cəmiyyəti institutlarında biz ümumi nəzərdə tuturuq, söhbət nədən gedir? Məsələn, qadın təşkilatları, gənclər təşkilatları, uşaq təşkilatları, əlil təşkilatları, pensiyaçıların, yaşlıların, yəni bu cür müxtəlif qruplar, əslində qalsa zaman-zaman hökumət qurumlarına həm zəruri informasiyaları ötürməkdə, həm yuxarıdan informasiyaları cəmiyyətdə ötürməkdə, həm mövcud problemlərin həllinin daha alternativ variantlarını, kreativ qərarlar, innovativ qərarların qəbul prosesində mühüm rol oynaya bilər. Yəni görürük ki, bütün sadaladıqlarımız faktiki olaraq hökumətin cəmiyyətlə işini asanlaşdıran amilə çevrilir. Lakin burada bir məsələ var. Hökumət qurumlarında mərkəzi də olmasa, yerli səviyyələrdə hökumət qurumları nümayəndələr tənbəlliyə və yaxud vəsaitin təyinatına yayındırılmasına maraqlı ola bilər. Korrupsiya riskləri mövcud olması var. Və bu baxımdan, əgər hər hansı bir yerlərdə vətəndaş cəmiyyətindən çəkinirlərsə, onlar özlərinin, belə deyək ki, əməllərini gizlətməyə meyillidirlər. Onlar cəmiyyətə şəffaf olmaqdan qorxurlar. Və bu baxımdan vətəndaş cəmiyyətində problem yaradırlar. Əksinə, cəmiyyətindən daha çox işləməyə meyilli olan hökumət qurumları
məhz cəmiyyətin problemlərinin həllini etməyəsində meyilli qurumlar mütləq şəkildə vətəndaş cəmiyyətindən tərəfdaşlığa meyillidir. Yəni bu baxımdan qeyri-hökumət təşkilatlarının, hökumətlə əməkdaşlığının perspektivləri çox genişdir. İmkan potensialı da çox genişdir. Yetər ki, hökumət qurumları buna maraqlı olsun. Təbii ki, biz burada qeyri-hökumət təşkilatlarının özlərinin də zaman keçdirə peşəkarının artmasına diqqət yönəltməliyik. Çünki bu da çox önəmlidir ki, qeyri-hökumət təşkilatlarında işləyən insanlar müxtəlif sahələr üzrə peşəkarlar olsunlar, öz sahəsində fəaliyyət göstərici sahəni dərindən bilmiş olsunlar və həqiqətən də cəmiyyətin problemlərindən danışmış olsunlar. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz qısa bir fasiliyə ayrılırıq, daha sonra proqramımız davam edəcək. Proqramımız davam edir. Bir daha xatırladım ki, bizim bugün müzakirə etdiyimiz mövzu Azərbaycanda vətəndaş cəmiyyətinin mövcud durumudur. Sizin növbəti sualı Qalib müəllim sizə ünvanlayım. Azərbaycan qeyri-hökumət təşkilatlarının beynəlxalq təşəbbüslərdə iştirakçılığı nə dərəcədə təmin olunur və bu istiqamətdə nə kimi işlər var? Bu çox böyük və geniş sahədir. Bu haqda bir neçə təşəbbüs, beynəlxalq təşəbbüs haqda hara ki, vətəndaş cəmiyyət təşkilatları Azərbaycandan qəbul olunublar, dəvət olunublar və xüsusi olaraq mən birini qeyd etmək istəyərdim. O, Açıq Hökumət Tərəfdaşlığı adlanan bir layihədir. Orada, deməli, vətəndaş cəmiyyət təşkilatlarının milli büdcə qrupu seçilərək, dövlət qurumları ilə əməkdaşlıq edərək şəffaflığın xüsusi olaraq 4 istiqamətdə təmin olunması ilə bağlı fəaliyyət nəzərdə tutulub. Və bu, deməli, bu istiqamətlərdən biri maliyyə sahəsində şəffaflıqdır, məlumatın əldə olunması, təyin olunan və deməli seçilən, təyin olunan və deməli seçilən məmurların gəlirlərinin açıqlamasıdır. Və xüsusi olaraq da bütün bu məsələlərdə və cəmiyyətdə baş verən hansısa bir tədbirlərdə, fəaliyyətdə, cəmiyyətin həyatında hər kəsin iştirakçılığıdır. Bu 4 istiqamət əsas, deməli, Açıq Hökumət Tərəfdaşlığının belə bir böyük bir təşəbbüsün 4 istiqamətidir və bu təşəbbüsə hal-hazırda 60 ölkəyə yaxın nümayəndələr, 60 ölkədən vətəndaş cəmiyyət təşkilatları və hökumət nümayəndələri cəlb olunublar. Çox xoşhaldır ki, Azərbaycan da demək olar çox fəal öz tövbəsini verir bu istiqamətdə olan işlərə və hal-hazırda qeyd etmək istərdim ki, qısa deməli bir neçə gün bundan öncə qeyd etmək istərdim. Deməli, qeyri-hökumət təşkilatları birləşib və bu istiqamətdə gələcəkdə fəaliyyət göstərən bir forum təşkil ediblər. Və bu, deməli, həmin qeyri-hökumət təşkilatlarının forumunun əsas fəaliyyəti odur ki, deməli, dövlət qurumları ilə həmin bu sadalanan, qeyd olunan 4 istiqamətdə birgə əməkdaşlıq etsinlər. Çox sağ olun. Buyurun. Müəyyən əlavələr vermək istəyirəm. Yəni, bu məsələlərin əlaqədar olaraq. Həqiqətən də Azərbaycanın qeyri-hökumət təşkilatları həm də Azərbaycanın beynəlxalq inteqrasiyası prosesində çox fəaldılar və mən iki nümunənin də Qalib müəllim dediyi bu demək təşəbbüsü əlavə eləmək istəyirəm. Biri mədən sənayesində şəffaflıq təşəbbüsü ilə bağlıdır və Azərbaycan bilirsiniz ki, təbii sərvətlərlə zəngin ölkədir və bu təşəbbüs 2003-cü ildə artıq fəaliyyətə başlayanda ilk olaraq pilot dövlət kimi Azərbaycanda dəvət elədilər və bu prosesdə elə o zamandan da başlayaraq Azərbaycan vətəndaş cəmiyyətinin üzvləri iştirak eləməyə başladı. Hazırda demək Azərbaycan mədən sənayesində şəffaflıq təşəbbüsünü icra edən deməli 35 ölkədən biridir və onun tam hüquqlu üzvüdür və Azərbaycanda bu təşəbbüsün reallaşdırılmasında mədən sənayesində şəffaflığın artırılması ictimai birliklərin koalisiyası iştirak edir və bu koalisiya özündə 170-dən çox qeyri-hökumət təşkilatını birləşdirir və bu koalisiya ilə Azərbaycan hökuməti və mədən sənayesi şirkətləri birgə əməkdaşlıq şəraitində fəaliyyət göstərirlər və bir yaxşı da nümunə ondan ibarətdir ki, demək Azərbaycan hökuməti ilə mədən sənaye şirkətləri və Azərbaycan vətəndaş cəmiyyətinin üzvləri konkret olaraq mədən sənayesində şəffaflığın artırılması koalisiyası arasında memorandum imzalanıbdır, çox tərəfli qrup formalaşıbdır. Azər müəllim biz həmin qrupun deməli vətəndaş cəmiyyətindən təmsilçisidir. Yəni bu istiqamətdə demək olar ki, həm şirkətlərlə, həm də demək hökumətlə əməkdaşlıq davam edir.
İkinci istiqamət bu şərt tərəfdaşlıq proqramı çərçivəsində Azərbaycan vətəndaş cəmiyyəti institutlarının prosesə cəlb olunmasıdır. Bu proqram bilirsiniz ki, 6 ölkəyə həsr olunubdur, o cümlədən bu ölkələrdən biri də Azərbaycandır və proqram çərçivəsində bir neçə istiqamətdə fəaliyyətlər var, parlamentlə əməkdaşlıq var, biznes assosiasiyalarla əməkdaşlıq var və eyni zamanda vətəndaş cəmiyyəti institutları ilə və Azərbaycanda da vətəndaş cəmiyyəti institutları demək yaradılmış milli platforma çərçivəsində həmin prosesə cəlb olunublar və bu deməli şərt tərəfdaşlıq proqramının vətəndaş cəmiyyəti forumunun da 5 platforması var. Onlardan biri insan hakları, seçkilər və demokratiyadır, ikincisi iqtisadi inteqrasiyadır, üçüncüsü enerji təhlükəsizliyi və ətraf mühitin mühafizəsi, qlobal iqlim dəyişikləri, dördüncüsü insanlar arasında ünsiyyət və nəhayət beşincisi sosial dialoqdur ki, demək olar ki, bütün platformada Azərbaycan vətəndaş cəmiyyətləri, institutları təmsil olunurlar. Və mən düşünürəm ki, həqiqətən də beynəlxalq təşəbbüslərə Azərbaycan hökumətinin də belə açıq yanaşması bütövlükdə Azərbaycan vətəndaş cəmiyyətinin institutları üçün də müəyyən perspektivlər yaradır və bu baxımdan beynəlxalq təşəbbüslərdə iştirakçılıq həm də Azərbaycanın həqiqətlərinin dünyaya çatdırılması, Azərbaycanın tanınması, Azərbaycanın imicinin formalaşması istiqamətində vətəndaş cəmiyyətinin görə biləcəyi ən deməli əhəmiyyətli işlərdən biridir. Çox sağ olun. Mən istəyərdim Fərman müəllim, siz deyil Azər müəllim də buna münasibət bildirsin. Bax, bugün Azərbaycan qeyri-hökumət təşkilatlarının beynəlxalq səviyyədə təşəbbüslərdə iştirak etməsi, onların müəyyən fəaliyyətinə, məsələn, yerli səviyyədə bax, bugün Azərbaycanda fəaliyyət göstərən QHT-lər nə dərəcədə özünün, belə deyək, o iştirakçılığını ortaya qoya bilər? Əslində, yerli təşkilatlar... Xüsusilə, təbii ki, söhbət regiondan gedir, bölgədən gedir. Təbii, mən, yəni, ən azından bizim bir layihəmiz var idi bölgələrdə, Mingəçirdən başqa biz Ağdaş və Yevlaqda da işləyirdik və biz istədik ki, bir partnyor tapaq ki, ən azından rayona gələndə bizim bəzi təşkilatçı işlərimizi görsün. Yəni, mən Yevlaqda və Ağdaşda o təşkilatı tapa bilmədim. Təbii ki, yəni vaxtı ilə o sovet vaxtı yaradılmış keçmiş təşkilatlar var ki, indi onların adlarını qeyri-hökumət təşkilatı siyasına salıblar, amma əslində onlar formal fəaliyyət göstərir. Yerli təşkilatların kifayət qədər problemləri var. Fərman müəllim, çox üzr istəyirəm. Ümumiyyətlə, Yevlaqda qeyri-hökumət təşkilatı yoxdur. Yoxdur. Yerli təşkilatların problemləri, birinci təbii ki, maliyyə problemidir. Məsələn, mən gözləyirdim ki, məsələn, qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası əslində bu layihələrin qəbulunu xeyli sadələşdirəcəkdir. Yəni, necə, məsələn, biz ölkədən kənarda, hətta ölkədə fəaliyyət göstərən beynəlxalq donorlara biz çıxanda, biz elektron formada layihələrimizi təqdim edirik və cavabımızı elektron formada alırıq. Yəni, orada artıq ortada kağız rol oynamır. Amma bizdə nə baş verir? Biz həmi sənədləri deyək ki, hazırlamalıyıq, çap eləməliyik bir neçə surətdə və götürüb özümüzlə aparmalıyıq Bakıya. Plus da hətta bir diskdə, ayrıca bir diskdə elektron formada sənədlər də təqdim eləməliyik. Biz, əgər mən hətta orada əməkdaşa sual verdim ki, yaxşı, mən əgər bunu sizə diskdə təqdim edirəm, mən oradan göndərə bilərdim. İkincisi də, bu burada varsa siz özünüz çap eləyə bilərsiniz. Buna nə ehtiyac var? Dedi, qayda belədir. Yəni, əslində bu sən necədir? Bu, təbii ki, qaydalar qoyulub, qaydaları dəyişmək lazımdır. Biz daha rahat yolla maliyyə imkanları, xüsusən də dövlət, əgər bu dövlətin şurasısa, dövlət bu vəsaiti qeyri-hökumət təşkilatının inkişafına ayırırsa, biz bu vəsaiti asan almalıyıq. Və mən hesab edirəm ki, əslində bu şuranın özü region QHT-ləri ilə bağlı ola bilər ki, ayrıca bir maddə şəklində, ayrıca bir faiz olsun ki, deyək ki, vəsaitin, mən bilmirəm, bəlkə bir 20%-i regionların payına mı düşür? Hər halda hansısa bir bununla bağlı forma fikirləşmək lazımdır. Eyni şey, deyək ki, kiblərə dövlət dəstəyi fonuna da aiddir. Yəni, onlar adətən müsabiqələr keçirdirlər və o müsabiqələrdə nəzərə tuturlar ki, deyək ki, bir yer regiondakı kiblərə verilir. Amma son nəticə məlumat ki, güya regiondan kiblər yazı təqdim eləmirlər. Yəni, birinci maliyyə resursları, ikincisi təbii ki, ən çox ciddi məsələlərdən biri, İndi yəqin ki, söhbət də gedəcək, milli donorların olmaması. Çünki
məsələn, kifayət qədər banklar var, digər qurumlar, kommersiya qurumları var. Biz hətta onlara müraciət edirik ki, bax, gətirin mənim ofisimdə bir ay ərzində, 5 ay ərzində biz sizin bannerinizi yerləşdirək. Mənim ofisimə ay ərzində mindən çox seyirci gəlir. Biz bir müddət ki, bu Ayrex Azərbaycan təşkilatı ilə birgə İzman Məlumat Mərkəzi yaratmışıq Mingəçevirdə və orada kifayət qədər gənclər gəlir. Əgər bu gənclər gəlirsə, təbii ki, sizlə bağlı məlumat alır, o sizin müştərilərinizdir. Bizə cavab verdilər ki, bizi necədir? Bir gün o, biz onu yerləşdirməklə və sizə vəsait almaqla bizim başımız ağrıyır, problemimiz ola bilər. Yəni, bunların bir qorxusu var. İkincisi, bunların vergi yükü nə dərəcədə azaldılır o məsələdə. O ciddi məsələdir. Və başqa bir problem təbii ki, bizim QHT uzun, biz xeyli müddət fəaliyyət görsək, bizim ofisimiz də var, müəyyən imkanlarımız var. Amma mən başa düşürəm ki, əksər QHT-lər adicə bir tədbirin keçirmək, toplaşma bir otağı yoxdur. Yəni, QHT-nin əgər bugün bir otağı yoxdursa, bir kompüteri yoxdursa, müəyyən imkanı yoxdursa, bu özü o ciddi problem yaradır. Və bu problemlərin həllində, məsələn, bilmirəm, beynəlxalq təşkilatlar, yaxud da milli donora nə dərəcə kömək edə bilər? Deyək ki, zaman-zaman biz həmişə deyirik ki, QHT-nin 20 QHT bir yerdə daha effektiv fəaliyyət göstərə bilər. Məsələn, biz eşitdik bir yaxında Gəncədə bir mətbuat evi yaradılır. İndi mən bilmirəm, nə dərəcə effektiv fəaliyyət göstərəcəkdir. Amma mətbuat evi, QHT evi, yaxud başqa bir ev. Yəni, dövlət bunu, deyək ki, Dövlət Dəstəyi Şurasının o vəsaiti, hansı ki, bəzən o layihələrlə bağlı heç məlum olmur ki, ola, pullar hara xərclənir. Deyək ki, 1 milyona bir QHT evi tikə bilər ki, bu QHT-lər bir pay olaraq qalır. İçində kompüter də olsun, içində məyən avadanlığı da olsun. Və sabah QHT rahat şəkildə gəlsin, ondan faydalansın və o bölgənin, o rayonun problemlərini həll eləməyə köməkli, maraqlı olsun. Yəni, biz başqa bir məsələ var ki, biz kənarda, deyək ki, 5 adamın bəzən toplaşmasına regionlarda bir narahatlıq yaranır. Deyək ki, insanlar toplaşan kimi yerli qurumlar, xüsusən yerli hakimiyyət orqanları deyirlər ki, bizə icazə almışsınızmı? Mən başa düşmürəm, tutalım ki, hətta Bakıdan yaxud da başqa bir təşkilatdan bizim ofisə qonaq gəlir. Bir də görürsünüz, bizə zəng vururlar ki, o kimdir? Deyirəm ki, mənim qonağımdır, mənim təşkilatımla maraqlanır. Bizim xəbərimiz yoxdur. Mən hətta onlara deyirəm ki, necə olur ki, mənim evimə qonaq gəlir, ya sənin evə qonaq gəlir, biz icazə almalıq bir-birimizdən. Qonaqdır gəlib, mənim təşkilatımla maraqlanır, hətta mənim maliyyə ayırmaq istəyir. Əslində, yerli hakimiyyət qurumları, icra orqanları maraqlı olmalı ki, kimsə bura vəsait gətirir, kimsə bu problemi, hətta kənardan bu problemin həllində maraqlıdır. Yəni, çox təəssüf ki, bayaq da qeyd olundu ki, bəs, hətta Əli Əhsanovun çıxışında deyir ki, biz indiyə qədər QHT-lərə başqa da yanaşmışıq. Yəni, onlara bir hökumət əleyhinə, müxalifət kimi. Bugün də bir çox QHT-lərə hesab edirlər ki, bu hökumətin əleyhinədir, bu hökumətə mani ola bilər. Amma normal baxımdan deyək ki, bugün icra aparatındakı bir 50 nəfərin işini 10 nəfərlik QHT üzvləri çox asanlıqla görürlər. Yəni, o küçəni də təmizləyir. Biz, yəni, iqtisadi təşəbbüslərə yardım təşkilatı da, məsələn, bugün maraqlıdır, o məsələni qaldırır ki, bu JEK-lərlə bağlı. Əslində, JEK-lər 70 il ərzində heç bir idarə etmədə rol olmuyubdur. Amma bugün indi artıq məsələ qalxıb, indi İqtisadi İnkişaf Nazirliyi məsələ maraqlıdır ki, bu çox mənzilli binalar verilir vətəndaşların idarə etməsinə. Yəni, bu mənimdirsə, bu ev mənimdirsə, bu mənzil mənimdirsə, mən onu daha yaxşı idarə edə bilərəm, mən bu vintili tez dəyişə bilərəm. Amma JEK-dən, deyək ki, MIS-dən ustanı çağıranda o yerində tapılacaqmı, gələcək, məndən hansı pul istəyəcək? Yəni, amma biz binada deyək ki, hansısa bir çilingər özü o işi xərc çəkmədən deyək ki. Yəni, insanlara sadə imkan vermək lazım ki, qoy asan seçsinlər, asan idarə eləsin. Çox sağ olun. Mən bir neçə əlavə edim bura. Qısaca xahiş edirəm, artıq vaxtımız azalır, sonra bu baxın əllimi başqa suallar var. Klasik qeyd hökumət təşkilə ictimai birliklərdən başqa, indi Fərman mənim bir hissəndə deyil, məsələn, çox mənzilli binalarda mənzil sahiblərinin özlərinin birlikləri, xüsusilə yerlərdə peşə birliklərinin olması çox önəmlidir. Məsələn, biz deyə bilərik ki, QHT-nin kənddə və yaxud QHT deyəndə biz Yevlaxdan rayon mərkəzindən danışırıq. Halbuki qeyri hökumət təşkilatları kənd səviyyəsindən baxılaraq müxtəlif işləri görə bilərlər. Məsələn, deyək ki, Azərbaycan kənd təsərrüfatının inkişaf etmək istədiyi bir rayondur. Kənd təsərrüfatına dövlət tərəfindən müxtəlif yardımlar göstərilir. Nə dərəcədə bu yardımlar yerlərə çatır? Hökumət qurumları bu problemləri gizlətməyə maraqlıdırlar. Bunun açılmasında vətəndaş cəmiyyəti mühüm rol oynayır. Və yaxud bu gün
soğan istehsalçılarının, kələm istehsalçıları, balıq istehsalçıları, müxtəlif növ məhsul istehsalçılarının özlərinin bir peşə birlikləri yaranarsa, qeyri hökumət təşkilatı formasında, onlar öz problemlərini aşkar edib hökumətə o problemləri çatdırmaqda daha səriştəli ola bilərlər, daha maraqlı ola bilərlər. Və xüsusilə bu cür birliklər donorlar cəlb eləməklə əlavə vəsaitin gəlməsinə imkan yaradırlar. Yəni bu baxımdan yerlərdə qeyri hökumət təşkilatlarının inkişafından danışanda biz yalnız klassik GT və yaxud bir ictimai birliklərdən deyil, peşə birliklərindən, mənzil sahiblərinin birliklərindən, müxtəlif növ bu cür birliklərdən danışırıq ki, bunların yaradılması mövcud problemlərin həllini sürətləndirə bilər. Çox sağ olun. Qubat müəllim, mən istəyirdim siz artıq proqram sona yaxınlaşmaq üzrədir. Bu qeyri hökumət təşkilatlarının iqtisadi fəaliyyəti və vergi qoyma sahəsindəki məsələ ilə bağlı danışasınız. Bu da hesab edirik ki, bugün bizim diqqətimizdə olan məsələdir. Ona görə biz Milli Gündəliyə belə bir bölmə daxil elədik və bizim məqsədimiz ondan ibarətdir ki, qeyri hökumət təşkilatları həm də bizneslə əməkdaşlıq eləsin və eyni zamanda özünün iqtisadi fəaliyyətini də təşkil eləsin. Yəni bir sıra istiqamətlər var ki, bayaq mən burada qeyd elədim ki, qeyri hökumət təşkilatları onu daha belə deyək ki, az xərclə daha keyfiyyətli həyata keçirmə imkanlarına malikdir və sadəcə olaraq bu zaman biznes ilə qeyri hökumət təşkilatı arasında, dövlət ilə qeyri hökumət təşkilatı arasında bir əməkdaşlıq formatı müəyyənləşdirilməlidir. Təbii ki, bunun hüquqi əsasları olmalıdır, institusional əsasları olmalıdır. O baxımdan ilk növbədə biz artıq bu işi tamamlamaq üzrəyik. İlk növbədə biz Azərbaycanda qeyri hökumət təşkilatlarının vergi yükünü, ödənişlərinin deməli səviyyəsini, həcmini təhlil elədik və məlum oldu ki, həqiqətən qeyri hökumət təşkilatları maliyyə imkanlarını artırmaq üçün müəyyən mənada həm vergilərdən, həm də sosial ayrımalardan azad olsa, bu həm də bütövlükdə onların fəaliyyətinin daha da genişlənməsinə gətirib çıxara bilər. Bilirsiniz, bu günləri qeyri hökumət təşkilatları xüsusilə də düşüncə mərkəzlərində, beyin mərkəzlərində əsas xərc maddəsi qonorarlar və əmək haqqlarıdır. Və bugün Azərbaycanda mövcud deməli sosial ayrımalara görə qeyri hökumət təşkilatları da özünün əməyin ödənilməsinə yönəltdiyi vəsaitin bütövlükdə təşkilat olaraq 22%-i, onu icra edən hər hansı bir əməkdaş olaraqsa 3% və cəmisi isə 25% vəsaitini sosial ayrımalara yönəldir. Digər bir tərəfdən biz iqtisadi fəaliyyətlə məşğul olanda yenə də qeyri-kommersiya təşkilatı olmamıza baxmayaraq kommersiya qurumu kimi Bakı şəhərində 4%, regionlarda isə 2% vergi ödəmək məcburiyyətindəyik. Əlavə dəyər vergisindən qeyri hökumət təşkilatları tam azad deyil, 0-cı dərəcə ilə bu vergiyə cəlb olunur və bu da müəyyən mənada bəzən qeyri hökumət təşkilatları məcbur olur ki, özlərinin əldə etdikləri xidmətlərə görə həm də əlavə dəyər vergisi ödəsinlər. Qeyri hökumət təşkilatlarının bəziləri ofislərə malikdir və bu təbii ki, icarəçi ilə icarəyə götürən arasında müqavilə ilə tənzimlənir və bu zaman qeyri hökumət təşkilatları icarə üçün ödədiyi vəsaitin 14%-ni ödəmə mənbəyindən vergi kimi deməli dövlət büdcəsinə köçürürlər. Əslində mən sizə deyim ki, bizim hesablamalar göstərdi ki, bütövlükdə bütün mənbələr hesabına dövlət büdcəsinin qeyri hökumət təşkilatlarının ödənilən vəsaitin həcmi təxminən 1,5 milyon manatdır. Yəni əgər qeyri hökumət təşkilatları həqiqətən də vergidən azad olmalar istiqamətində müəyyən güzəştlər əldə olarsa, bundan dövlət büdcəsi heç də böyük məbləğ biritilməyəcək. Amma mən inanıram ki, bunun müqabilində qeyri hökumət təşkilatlarının fəaliyyətinin daha da aktiv olması dövlətin uluşlarını artıra bilər. Bu baxımdan biz düşünürük ki, bu istiqamətdə də qanunvericiliyin təkmilləşdirilməsi üçün tövsiyələrimizi hökumətə təqdim eləyək və bərbaşdan deyim ki, artıq biz ümumi istiqamətlər üzrə, yəni Milli Gündəliyi, Azərbaycan Respublikasının Prezident Aparatına, İctimai Siyasi Şöbəyə və eyni zamanda Qeyri Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasına təqdim eləmişik və biz inanırıq ki, bu istiqamətdə yəqin ki, bizim tövsiyələrimiz dəyərləndiriləcək və müvafiq qərarlar qəbul olunacaq. Çox sağ olun. Mən istəyirəm son sualı Qalib müəllim sizə ünvanlayım. Artıq proqram başa çatır ki, dəqiqə müddətində zəhmət olmasa bunu cavablandırın. Bax, qərarların qəbulunda qeyri hökumət təşkilatlarının iştirakçılıq səviyyəsi nə dərəcədədir? İşte cəmiyyətdə, ictimaiyyətdə qərarların qəbulu. İndi hal-hazırda mən öz müşahidəmə görə qeyd etmək istəyərdim ki, o qədər də yüksək səviyyədə deyil təhsillər olsun. Ola bilsin ki, müəyyən qədər peşəkarlığın səviyyəsi həmin bu vətəndaş cəmiyyət təşkilatları tərəfində o qədər yüksək səviyyədə olmamağına görə ya da ki, hökumət qurumları tərəfindən müəyyən bir xüsusi önəmli məsələlərə aid olan sahələrə deməli vətəndaş cəmiyyət təşkilatlarını
o kadar da cəlb edilməməsi səbəbindən, cəlb olmaması səbəbindən bu vəziyyət hadisələr baş verir. Amma qeyd etmək istərdim ki, mənə elə gəlir ki, mənim müşahidəmə görə hər ildən bu vəziyyət değişir müsbət tərəfə və vətəndaş cəmiyyət təşkilatları hal-hazırda bir neçə il bundan qabaq müqayisədə, əgər biz müqayisə etsək, daha fəaldır və daha vacib məqamlara, məsələlərə, qərarlara yaxındır və o qərarları qəbul etməyə malikdir. Qubad müəllim, sizin o sualına bağlı qısaca fikriniz nədən ibarətdir? Həmin bu qərarların qəbul olmasında iştirakçılıq. Azərbaycanda ictimai vəsaitlərin idarə edilməsi prosesində vətəndaş cəmiyyəti iştirak edilməlidir və bu Azərbaycan Neft Qazının müvafiq qanunvericiliyində də Dövlət Neft Fondunun əsasnaməsində də nəzərdə tutulubdur. Müşahidə Şurasında İctimai Təşkilatlar Nümayəndəliyinin təmsilçiliyi o baxımdan bir sıra qanundan irəli gələn tələblər hələ ki reallaşdırılmır. Təbii ki, qərarların qəbulunda vətəndaş cəmiyyətinin o halda iştirakı bizi qane eləmir. Və bugün bir sıra qərarlar da verilir. Məsələn, deyək ki, əmanətlərin bərpası ilə bağlı kompensasiyadan verilməsi istiqamətində dövlət komissiyası yaradıldı və biz təklif elədik ki, bu proseslərə vətəndaş cəmiyyəti iştirak eləsin və bu prosesdə vətəndaş cəmiyyətinin iştirakı olmadan həyata keçirilməkdədir. Yəni bizim ümumiyyətlə bu istiqamətdə hesab edirik ki, biz qərarların qəbulunda daha çox tövbə verə bilərik. Xüsusilə də düşüncə mərkəzləri öz tövsiyələri ilə, öz təkliflər paketi ilə, özünün hazırladığı hesabatlarla bu prosesə artıq belə deyək ki, tövbə verməyə tam hazırdırlar. Çünki Azərbaycanda xüsusilə də iqtisadiyyat sahəsində deyərdim ki, daha çox ixtisaslaşmış qeyri-hökumət təşkilatları bu istiqamətdə fəaliyyətləri ilə yalnız ölkəmizdə deyil, hətta regionda seçilirlər və bu baxımdan biz büdcə prosesində iştirakda maraqlıyıq, biz ümumiyyətlə ictimai vəsaitlərin idarə olunmasında maraqlıyıq. Mən düşünürəm ki, ictimai iştirakçılıq səviyyəsində artırılması istiqamətində hökumətin görəcəyi işlər bundan sonra daha çoxdur. Çox sağ olun, mən sizin hər birinizə təşəkkür edirəm. Bir daha tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, bizim bugünkü müzakirələrdə iştirak edən ekspertlər Qalib Abbaszadə, Milli Büdcə Qrupunun koordinatoru, Qubad İbadoğlu, İctimai Təşəbbüslərə Yardım Mərkəzinin sədri, o cümlədən Fərman Nəbiyev, Mingəçevir Valideynlər Assosiasiyasının prezidenti və Azər Mehdiyev, İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin sədri. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Artıq bizə ayrılan vaxt sona çatdı. Hər halda bugünkü müzakirələrdən belə qənaətə gəlmək olar ki, özünün inkişaf mərhələsində olan Azərbaycan vətəndaş cəmiyyəti heç də bu inkişaf mərhələsini sürətlə keçmir. O baxımdan müəyyən mənada bugün bürokratik əngəllər və bu və ya digər formada qanunvericilikdə olan boşluqlar bu sürətli inkişafı ləngidən amillərdən biridir. Biz ümid edirik ki, yaxın zamanlarda həqiqətən də Azərbaycan hökumətinin, Azərbaycan dövlətinin bu məsələyə hər tərəfli müdaxiləsi nəticəsində bu problemlər aradan qaldırılmış olacaq. Bir daha onu xatırladım ki, bizim bugünkü proqramımız Açıq Cəmiyyət İnstitutu Budapeşt ofisi və Alman Marshall Fondu maliyyə dəstəyi ilə İqtisadi Tədqiqatlar Mərkəzi tərəfindən təşkil olunur. Sağ olun, növbəti həftədə görüşənədək.